Sizdə təkliyə xırda olmaz, bizdə həmişə təklikdir. Gəl evlənək, sən darıxmamaq üçünsən. Darıxmağı sevirəm axı. Kişisiz necə yaşayırsan? Kişi kimi? Ürəyin səni istəyir. Ürəyin var sənin. Bilmirəm, sol tərəfimdə nə isə hürür. Mən hardayam? İtürən tərəfdə, yoxsa işıq gələn tərəfdə? İtürən yerdəsən, ulayırıq. Ulama, birinə ulaş. Sənə ulaşmaq istəyirəm. Bağla gözlərimi, uzat əlini, aç köynəyimi kərəm kimi. Yeni roman yazıram. Məni də romanına sal. Bileti 10 manatdır. Mənə 2 bilet ver. Kiminlə gələcəksən? Sevdiyimlə. Hələ də onu sevirsən. Görüşürsünüz. Romanda görüşəcəyik də.